Allahdır mə, bugün biraz su verir. Hə, bilirsən nə var? Su xəttimiz yoxdur. Hə, darıxma. Bir su xəttimiz yoxdur olanda sən su xəttin yoxsa bu 7 maşın su hardan satır kəndə? Gedir Sumqayıtdan gətirir, gedir Masallıdan, Lənkərandan gətirir. Su sənin ətrafındadır. Su xətti yox, içməli su isə sanki qeybə çəkilib. Sakinlər əllərində xüsusi qablarla kilometrlərlə su daşıyırlar. Görüntülər Abşeron rayon Noxanı Bağlar yaşayış massivindəndir. Noxanı Bağlar yaşayış massivi Salatan Əskərova küçəsində sözün əsl mənasında su ilə bağlı ciddi problem yaşanır. Təqribən ərazidə 100-dən çox ailə yaşayır və bu ailə yalnız Şəhidlər bulağından axan zəif bir suyun ümidinə qalıb. Sakinlər içməli suyu öz vəsaitləri hesabına yalnız xüsusi avtomobillərlə gətirməklə əldə edirlər. Mən burada 6 ildir yaşayıram, mən su üzünə həsrətəm. Yəni demək istəyirəm ki, 6 ilin içində mən 30 manat da vermişəm, 20 manat da, 40 manat da vermişəm. Da hal-hazırda 40 manatı mən su alıram. Bax bulaqda bax indi biliblər ki, nəsə çəkiliş gələcək. Ona görə də su açıblar burada. Su yoxdur. Yalnız bulağa gəlir? Bəli, ancaq bulağa gəlir. O da bu gün açıblar ha. Neçə gündür bulağa su gəlmir. 6 ildir burada yaşayıram. Sudan çox böyük əziyyət çəkirik. Hər dəfə hər ay 40 manat suya pul veririk. Gündəlik ümumiyyətlə bura su gəlmir. Sudan əziyyət çəkirik. Bu bulaqdan gördüyünüz bulaqdan içməyə su götürür. Çinməyə yumağa su tapmırıq biz. Aya bir 2-3 maşın gedir. O da yəni ki, hesablayanda 100 manatdan çox çıxır. Bir dəfələrdə müraciət eləmişik, dedilər plana salınacaq. Bu plandan nə vaxt salınacaq? Azərsu Açıq Səhmdar Cəmiyyətinin Bağlar Su Kanal İdarəsindən bildirildi ki, həmin ərazidə infrastruktur olmasa da ancaq problemdən xəbərləri var. Su ilə bağlı ciddi problem var ki, beləcə su xətti yoxdur orada, şəbəkə qurulmayıb. Layihələndirilib, su xətti çəkiləcək, su veriləcək. Əhali o içməli suyu maşınla hardan alırlar? Yəni o maşını siz mi təmin edirsiniz, yoxsa özlər başqa bir şəxsi adamlarındır? Yox, şəxsi maşınlardır, su satırlar, onlardan alırlar, bəli. Sözgedən idarədən o da bildirildi ki, həmin əraziyə yenidən baxış keçiriləcək və massivdə sakinlərin istəyinə uyğun olaraq yeni su xətləri çəkiləcək.